Mingəçevir şəhər polis şöbəsinin əməkdaşları dələduzluq etməkdə şübhəli bilinən 35 yaşlı Vüsal Xəlilovu saxlayıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupu məlumat yayıb. Bildirilib ki, Vüsal Xəlilov zərər çəkənlərin etibarından su istifadə edərək onların iri və xırda buynuzlu heyvanlarını ələ keçirib. Bu kimi dələduzluq əməlləri ilə o 8 nəfərə 300 min manat maddi ziyan vurub. Saxlanılan şəxs zərər çəkmişlərdən aldığı heyvanları dəyərindən ucuz qiymətə satdığını bildirib. Məhkəmənin qərarı ilə Vüsal Xəlilov barəsində həbs qəti imkan tədbiri seçilib, araşdırmalar davam etdirilir. Həmin şəxsin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar olarsa, bu barədə polis orqanlarına məlumat verə bilərlər. Rusiyanın Novosibirsk şəhərində 36 yaşlı Natalya Ustinovanın qətli ilə bağlı cinayət işi üzrə istintaq başa çatıb. Rusiya Federasiyasının region üzrə istintaq idarəsinin rəisi Yevgeniy Dalqalevin sözlərinə görə, cinayət işinə təqsirləndirilən şəxsin hazırda yaşadığı Azərbaycanda baxılacaq. Onun sözlərinə görə, cinayəti başqa ölkənin vətəndaşı törədib. Hazırda şöbə artıq onun təqsirini müəyyən edib, sübutlar toplayıb və qiyabi ittiham irəli sürüb. Cinayət işi Azərbaycana göndərilib. Xatırladaq ki, hadisə geniş ictimai rezonansa səbəb olub. 2019-cu ilin sentyabr ayında iki uşaq anası olan 36 yaşlı Natalya Ustinova külli miqdarda nəqd pulla maşın almağa gedib və yoxa çıxıb. Oktyabr ayında Kirovski rayonunda boş ərazidə Sibirli qadının meyidi tapılıb. Tezliklə şübhəli beynəlxalq axtarışa verilib.